Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Rubl görün necə oldu. Məzənnə kəskin dəyişdi. Azərbaycan Mərkəzi Bankının bugün olan rəsmi valyuta məzənnələrinə əsasən ABŞ dollarının məzənnəsi dəyişməyərək 1,7000 manat olub. Oxu24.com xəbər verir ki, avronun məzənnəsi 0,5% azalaraq 1,9087 manat, Rusiya rublunun məzənnəsi isə 0,5% azalaraq 0,0188 manat təşkil edib.